bir ekranı 12 saate doldurur. O zaman 1 saat ekranının 12'de 1'ini doldurur. Z ekranı ise üst hisseni 24 saate boşaltır. Yani bu Z ekranı bu hisseni 24 saate boşaltır. Sizce bunun 1'i neçe saate boşaltır? İkisini toplayır o birini çıkarır. Yok oranı boş verin. Yok 12 saatten öyle. Buranı ben 24 saate boşaltırsa buranı 12 saate boşaltır. Düzdü mü? Onda ben, bir tövbe neyse saate boşaltır? 36 saate. Buna 1 saate 36'da 1'in boşaltır. Bura aynı. Şimdi bütün de açırlar bir neyse saate dolar. Bura dolanda ancak aynen değişir. Şimdi A'nın 1 saate doldurduğu hisse doldurduğu hisse. Görəsən neçə saat işləməlidirlər ki hovuzun 3-də 1-i dolsun. Bu deyilir 36-da 4 9-da 1, x bərabərdir 3. Demək ki, müəllimlər 3 saata aynən B buranı doldurdu. Bunu başa düşdük. İndi gedirəm buranı doldurmağa. Buranı doldurmaq üçünsa A dəyişdir, B dəyişdir, C dəyişdir. Deməli, görəsən neçə saat 36'da 1 cüzü ilə işləyən A, 12'de 1 cüzü ilə işləyən B, 36'da 1 cüzü ilə boşaldan Z işləməlidir ki, sonda hovuzun 3'de 2 hissəsi dolmuş olsun. Bu da 12'de 1 Y bərabərdir 3'de 2 edir. 12'ye vuranda ne inir Y? 3'de 2'ni 12'ye vuranda 8. Deməli, bu hissəni də 3'ü bir yerdə 8 saatı doldurar. 3 saatı oran doldurlar, 8 saatı vuranı oldu 11 saat. Başa düşdünüz yoxsa yox? Aydındır. Nispeten maraqlıdır məncə bu suallar. Məncə yani. Bu 24 orada lazım gelme değil mi? Hansı 24? 24 saate boşaldı. Lazım geldi mənim. Baxın bu Z ekranı bu iki hisseni 24 saate boşaldır. Onda bir hisseni neçə saate boşaldır? 24'te bir. Müəllim, 2 dənə qutunu boşaldır 24 saata. 1 dənə qutunu neçə saata boşaldır? 12 saat. 3 dənə qutunu neçə saata boşaldır? 30. 1 saata hansı hissəsini boşaldır? 36'da 1. Müəllim, bunu da 12 saata boşaldır. Bunu da 12 saata, bunu da 12 saata. 36 saata boşaldırsa tamamının 1 saatte 30 saatte 1'in boşaldır. Bu sual kime aydın değil? O aşağı hissini boşaldır ki ekran yukarıda. Bəli müəllim boşaltmır. Ona göre onu aşağı hissini hesablayanda saymadım. Yuxarı hissini hesablayanda saydım. Aydındır. Ama gücün hesabladık da müəllim. Bacarığın. Yani kran burada olsaydı boşalda bilərdi. Düzdü. Çünkü bu 36'da 1 tamamın demeydi. 12'de 1 tamamın demeydi. Ama bu 24 tamamına ait değil. Ancak 2 hissiye aitti. Olmaz axı, onları bir ifadede yazan. Vur 5 beraber dağılmış. Çənin tutumun tapın mənim. Çənin tutumun. Mənimlə hesablayayım. Bir şey yazmamışsın ama yani. Sonra da 1000 litre həzmə gətirəcək də. Yok yok litre falan lazım değil. Cevablar hamısı litredir. 300 litre, 280 litre, 240 litre, 200 litre, 180 litre. Cevap neçədir burada? Siz tapın, mən deyəcəm mənim. Mən cevabı əzbərləmişəm. Yəni, dünən yazırıq. 240. Yəni, normalda bu. Bəli, mənim 240. Vur 5. Deməli, 6'da 1, 12'də 1. Topladıq, vurduq 5'ə. 4'də 5 hissəsi. Deməli, 4'də 1 hissə artıqdır burada. 60 litrə bərabərdir. Bu da 240 litrə.
300. Aydındır mənimlə. Ya izah edeyim. Ki mənə aydın deyil. Yox, aydın. 5 saatda 4-də 5 istənd doldurdular. 6-da 1-də 5-ə vuranda 4-də 5 elə. Tam bir şeyin 4-də 5-ini necə doldurarsan? Demə 4-də 1-i daşar da. Bu da deyir daşan 60 litrdir. Yəni 4-də 1-i 60 olan ədəd. 240. Onlar mən təllik qurdum. Mən təllik kimi rahat gəldi. Elə bir ki 6-da 1, üstə gəl 12-də 1. Mötərzənin qırağında vurulsun 5x bərabər də 3 üstə gəl 60. Müəllimlər x-i 4-də 5 elə sizin tənliyinizdən tapdılar. Hı-hı. Mən tənlik kimi elədim, verdi cavab. 240. 4-də 5. Yəni 4-də 5-i dolubsa, deməli 4-də 1-i daşıb. 4-də 1-i adam da deyir 60 daşıb. Hı-hı. Deməli 4-də 1-i 60-dır. Müəllimlər, kimə aydın deyil? Mən bildim. Mənim onu sağ tərəfdə minus 60 yazmaq olmazdı. Necə yazmalıyım? Necə yazardıq? X plus 60 yazmaq olmazdı. Bəli, mən də elə yazmışam. Hı-hı. Bərabər də x üstə gəl 60. Olur. Olur. Yenə sistem var. Burada qəşən-qəşən 2-3 dənə sual var. Elə belə baxarsınız. Məsələn, bu 16-cı sual daha qəşəndir. 2-3 dəqiqə sıfır baxın. Baxaq, 16-ya da baxaq, sonra yekunlaşdırırız. Elə belə baxaq. Məlim, baxaq. Deməli, bunun həcmi V-dir, bunun həcmi 2V-dir. Ümumi tutum aydındır ki, 3V. Düzdür mü? Bəli. Əgər bunun 3-də 2-si dolubsa, təbii ki, yuxarıdan su tökülür də aşağı. Yəni, əvvəl yuxarıdakı dolur, sonra tökülür aşağı. 3-2. Yəni, əvvəlcə V, sonra 2V-nin 3-də 2 hissəsi. 3-də 4 V. Yəni, müəllimlər, 14 saata 3-də 7 V dolur. 14 saata 3-də 7 V dolursa, neçə saata 3 V dolar? Çarpazı burduq, həll elədik. 3 vur 14, 7 olar, oldu 18 saata. Yəni, mən daha çox belə yazdım. Dedim ki, 14 saata 3-də 7 V dolarsa, demək ki, onda 1 saata neyinirəm? 6-da 1-i dolar. 1 saata 6-da 1-i dolursa, neçə saata? 3 V dolar. 6 saata 1 dənə V tam dolur. 3 dənə 6 lazımdır mənə, 18. Razılaşdınız, müəllimlər?